Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi yessir ve lâ tu'assir sehle aleyne ya rabbel âlemin. Allah'ın selamı olsun siz aziz, değerli, mühterem, bizi izleyen herkese. Uca Rabbimizden dilek ve isteğimiz budur ki, etdiyimiz bütün duaları, kıldığımız namazları, tutduğumuz orucuları və qəlbimizin dərinliyində olan o hacətlər ki, yalnız yenilməz qüvvət, qüdrət, rəhman, rəhim olan Allahımıza ki, bəllidir, o duaları, hacətləri bizdən ali dərəcədə qəbul eləsin. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi artıq İlahi Rəhmət proqramında 13-cü verilişdir ki, sizinlə bir aradayıq. Bu rəhmət, bərəkət, məğfirət ayında boynumuza minnət qoyaraq bizə danışmağı, siz dəyərli tamaşaçılarımızasa biz nöqsanlı danışığı olan günahkar bir bəndədən bu sözləri eşitməyi boynumuza minnət qoyan Allahımıza sonsuz həmdlər, sənalar olsun və inanın, inanın, səmimanə bu sözləri söyləyirəm ki, biz bu an və dəqiqələrimizin şükürünü, çox sağ olunu, təşəkkürünü Rəbbimizə nə qədər etsək azdır. Çünki bizimlə keçən il bir arada olub, amma bu il bu an bizimlə bir arada olmayan nə qədər yaxınlarımız, dostlarımız, qonşularımız, iş yoldaşlarımız, və tanıdığımız insanlar var. Onlardan biri mən və sizlər də ola bilərdik. Amma Uca Rəbbimiz bu ayı yaşamağı, bu ayın feyzindən, savab və fəzilətindən faydalanmağı hər birimizə nəsib edibsə, biz bunun sonsuz acizanə şükrünü Rəbbimizə qaytarmalıyıq. Məhz bu gündə sizinlə Peyğəmbərimizin mübarək Ramazan ayı barəsində söylədiyi xütbədən bir parçanı, bir hissəni deyərək onun şərhi və izahını sizinlə bölüşəcəm. Peyğəmbərimiz özünü insanlara tutaraq, Ey yuhənnas, ey insanlar, mən fattara minkum mu'minən fi hazə şəhr, əgər bu ayda, mübarək Ramazan ayında, sizlərdən biri bir müminə iftar verə, orucunu açmaq üçün bir şey verə, kanə ləhu bədəlikə indallahi itqü rəqabətin və mağfirətun lima məzə min zünubihi. Bu əməli Allah yolunda bir qul azad etməyə və etdiyi günahların bağışlanmasına vəsilə olacaq bir əməldir. Baxın, əziz tamaşaçılarımız, nə qədər Ramazan-ül-Mübarəkdə oruc olana süfrə açıb iftar verməyin Allah qatında, Allah yanında dəyəri və qiyməti var. Yəqin ki, Allah bütün nahəqdən zindanda olan əzizlərin, doğmaların, insanların, dostların, qardaşların qapısını açsın. Baxın, azadlığın necə nimət olduğunu yalnız həbsdə yaşayıb çıxan insanlar və ya həbsə məhkum olan insanlar daha gözəl bilər. Ümumilikdə neymət nə qədər insanın əlindədirsə, insan onun layiqincə qədrin bilmir. Amma neymət əlindən çıxdıqda insan o zaman onun qədrini, qiymətini bilməyə çalışır. Canın, can sağlığının necə nimət olduğunu sağlam insandan soruşsan, o layiqincə səni qani edici cavab söyləyə bilməz. Amma illərlə yataq xəstəsi olan insandan soruşsan, sağlamlığın necə nimət olduğunu o daha gözəl, daha dəqiq şəkildə sənə izah edər. Və burada Allah yolunda bir qul azad etməyə bərabərdir dedikdə, o qulun sevinci bir özünə, bir də Allaha aiddir. Və ikinci
Peyğəmbərimizin kəlamında vurğulanır ki, bu əməlin qarşılığı etdiyin günahların bağışlanması ilə. Həm də olsun bir xalq olaraq, bir millət olaraq bizim Ramazan-ül-Mübarəkdə iftar süfrələri ənənəmiz var. Gözəl milli mənəvi adətlərimizdən biridir. Və təbii ki, oruc olan insanları dəvət edirlər, bəzən oruc tutmayıb, amma o mənəvi abuhavada olsunlar, oradakı söhbətlərdən faydalansınlar deyə onları da dəvət etmək olar. Və Peyğəmbərimiz ki, buyurdu, əgər bu ayda sizlərdən kim bir möminə iftar edəcək bir şey vermiş olsa, bunun əməlinin qarşılığı mükafatı bərabərdir. Bir qul azad etməyə və etdiyi günahların bağışlanmasına. Bu kəlamı söylədikdə, qilə ya Rasulallah, səhabələrdən biri Peyğəmbərimizə sallallahu aleyhi və aleyhi və səlləmə buyurdu ki, ey Allahın Rəsulu, və leysə kulluna yaqdiru alə dalik. Axı, bizim hər birimiz bunu etməyə imkanı çatmır, bunu etmə imkanında, iqtidarında deyil. Yəni, istəyərik biz də bu savabı əldə eləyək, bir oruc olan insana iftar etməsi üçün nəsə bir şey verək, təklif edək, amma nə edək ki, ey Allahın Rəsulu, biz maddi cəhətdən buna sahib deyilik, bu imkana sahib deyilik. Peyğəmbərimiz davamında buyurdu, fəqalə, İttəqun nərə vələ bişi qıtamrətin, İttəqun nərə vələ bişərbətin mimmain. Subhanallah, doğrudan da necə də düşündürücü bir kəlamdır. Peyğəmbərimiz buyurur ki, bu məsələdə əgər hər kəs bir xurmanın yarısın belə oruc olan insana vermiş olsa və ya bir içim su belə təklif etmiş olsa, o savabı əldə etmiş olar. Baxın, Ramazan-ül-Mübarəkin simvolik rəmzi görüntülərindən biri məhz elə xurmadır süfrədə, bir də su. Və məhz elə biz orucaşlılarımızda, iftar süfrələrimizdə məhz xurma ilə, su ilə açırıq deyə. Digər xörəklər olmasına, çeşidli mayələr və süfrə üzərində şirniyyatların olmasına rəğmən, ilk orucu açmaq üçün ya süfrədə xurma, ya su və ya hər ikisini qoyarlar. Həm xurma, həm də su. Məhz elə bizim bu süfrəmizdə bunların olması məhz Peyğəmbərimizin kəlamına dayanaqlar. Ora istinad edərək, oradan qaynaqlanır deyə bunu sünnə olaraq adət şəklində, ənənə şəklində qoruyub saxlayıblar. O səbəbdən, əziz tamaşaçılarımız, əsla belə namid olmayın ki, mənim insanları çağıraraq, say baxımından onların qulluğunda duracaq imkanım, maddi vəsaitim olmadığına görə mən iftar verə bilmərəm deyə belə bir düşüncəsi ilə yaşamayaq. Biz hər birimiz xurma almağa və ya həm də olsun ki, hər birimizin evində su var. Biz o savabı bir xurma ilə də, su ilə də əldə edə bilərik. Əgər başqalarını dəvət etmə imkan və fürsətin olmasa da, nə gözəl olar, necə bir mənəvi atmosfer yaranar evdə, ailədə. Məsələn, atı ilə ana, oğul və qız süfrə kənarında əyləşəndə, onlar hər biri xurmanı bir-birinə təqdim edə, suyu bir-birinə təqdim edə. Qız deyə, atacan, al, buyur, iftarını aç, oğul anasına təqdim eləyə. Necə bir təsəvvür edirsinizmi? Necə bir mənəvi aura, necə bir gözəl bir mənzərə yaranar? Ona görə əsla mən maddi
cəhətdən ona imkanım çatmır deyə savabdan məhrumam düşüncəsi ilə yaşamayaq. Məhz bu savabı biz ailə daxilində belə əldə etmiş ola bilərik. Və buradan da məhz elə günün duasında belə bir ifadə keçir. Yəni o gözəlliyi tərənnüm eləyən, əks etdirən ifadələrdəndir ki, 13-cü günün duasında buyurur və vəffiqni fihi littuqa və sohbətil əbrar. Ey mənim Allahım, bugün məni təqvalı və yaxşı insanlarla yoldaşlıq etməyə müvəffəq et. Əgər insan təqvalı insanlarla həmsöhbət olarsa, onlarla ünsiyyət qurarsa, inanın, insan mənəvi baxımından, ruhi baxımından zənginləşər, saflaşar və paçlaşar. Məsələ bu yaxşılığı ailə modelində də tətbiq etmək olar və çalışaqın, biz ailəmizdə ata-anamıza və ya övladlarımıza son dərəcə şəfqətli, məhəbbətli davranağın. Məhz elə bu rəhmət, bərəkət, məğfirət ayında da uca Rəbbimizin bizdən istədiyi bizim ruhi baxımdan saflaşmağımızdır. Ruhi baxımdan pak və pakizə olaraq ruhumuzun fizioloji baxımdan bədənimizə, bədən üzvlərimizə, orqanlarımıza təsir etməsinin göstəricisidir. O səbəbdən elə Peyğəmbərimiz də burada məhz maddi tərəflərə yox, insanlar maddiyyatı düşünərək müəyyən savablardan ki, özlərini imtina edərək çəkinirlər, məhz mənəviyyata köklüyür. Həm günün duasında, həm də Peyğəmbərimizin kəlamında xoş əxlaq insanlarla və təqvalı insanlarla həmsöhbət olub ünsiyyətdə olaraq ruhən saflaşmağı bizə tövsiyə edir. Məhz elə bu aydan da bizim ruhu baxımdan faydalanmağımızdır. Çünki digər 11 ayda biz Allahın verdiyi maddi nemətlərdən faydalanırıqsa, məhz bu bir aydasa mənəvi baxımdan zənginləşərək Rəbbimizə ibadətimizdə, duamızda və iç dünyamızda olduğumuzu ifadə etməyə çalışırıq. Çünki insan mənəvi baxımdan zənginləşdikcə ilahi əmrlərdə möhkəm olmağa, davamlı, sürərli olmağa özünə bir borc olaraq, bir vəzifə olaraq bunu adət edir. O səbəbdən də günün duasında qeyd olunan o məsələ çox mühümdür ki, və vaffiqni fihi littuqa və sohbətil əbrar. Məni yaxşı insanlarla, təqvalı insanlarla yoldaşlıq etməyə, dostluq etməyə, həmsöhbət olmağa müvəffəq et. Çünki insanın dairəsi insanın dəyişməsində mühüm amillərdən biridir. Ola bilər, insan özü əməli baxımından pis olsun, pis əməlin sahibi olsun, amma düşdüyü mühit onda yaxşı mənada iz qoyaraq təsir etsin. Uca Rəbbimizdən dilək və istəyimiz budur ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayda tutduğumuz orucları, etdiyimiz duaları, Qurani kərimdən oxuduğumuz ayələri bizdən ali dərəcədə qəbul eləsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.